Bismillahirrahmanirrahim. Salam, hörmətli müsəlman bacı və qardaşlarım. Bu gün mənəviyyatımız üçün çox xüsusi bərəkətli və müqəddəs bir zamandan, mübarək dini aylardan biri olan Zilhiccə ayından danışacağıq. Bu ay mənəvi enerjimizi artıran və yeni gözəl başlanğıclar üçün mükəmməl bir fürsətdir. Və siz bilirsinizmi, Zilhiccə ayının əslində hansı sirləri və fəzilətləri var? Və bu gözəl günləri necə dəyərləndirməliyik? Gəlin bu ayın mənəvi xəzinəsini birlikdə kəşf edək. Videomuza keçməzdən əvvəl bu nurlu məlumatların daha çox insana çatması üçün videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Hazırsınızsa başlayaq. Zilhiccə ayı Hicri qəməri ayının sonuncusudur. Bu ay o qədər bərəkətlidir ki, İslam alimləri xüsusilə bu ayın ilk 10 gününə çox böyük önəm veriblər. Rəvayətlərə görə bu 10 gündə edilən ibadətlər, tutulan oruclar, edilən dualar Allaha ən xoş gedən əməllərdəndir. Bu ayın ən böyük özəlliklərindən biri də İslamın şərtlərindən biri olan həcc ziyarətinin bu ayda yerinə yetirilməsidir. Zilhiccə ayının 8-i tərviyə günü adlanır. Tərviyə sözünün mənası sirab etmək, su ehtiyatı yığmaq deməkdir. Əvvəllər Ərəfat çöllüyündə su olmadığından hacılar Zilhiccə ayının 9-cu günü Ərəfatda qalmaq üçün Zilhiccə ayının 8-ci günü Məkkədən ora su daşıyardılar. Zilhiccə ayının 9-u bu gün həmən gün Ərəfə günüdür və olduqca fəzilətli bir gündür. Hacılar bu gündə Ərəfə çöllüyündə Allahı yad etməklə məşğul olurlar. İslamın iki mühüm və böyük bayramı olan Qurban və Qədirxum bayramı da bu ayda keçirilir. Zilhiccə ayının 10-u Qurban bayramı günüdür. Zilhiccə ayının 18-i isə İslamın mühüm bayramlarından biri olan Qədirxum bayramı, İmamət bayramıdır. Bu gün İslamın əziz peyğəmbəri salam olsun ona və onun əhl-i beytinə Allahın əmri ilə Həzrəti Əli əleyhissalamı öz canişini və ümmətə rəhbər təyin edir. Bu hadisə Hicrətin 10-cu ili Məkkə yaxınlığında yerləşən Xum məntəqəsindəki Qədir su gölməkəsi kənarında baş vermişdir. Ona görə də bu bayramı Qədirxum adlandırırlar. Bununla bağlı bir çox rəvayətlər var. Və Zilhiccə ayının 24-ü də mübahilə günüdür. İndi isə gəlin həm bu mübarək günlərin, həm də Qurban və Qədirxum, daha doğrusu Qədirxum bayramlarının xüsusi əməllərinə, dualarına birlikdə nəzər salaq. Bundan əvvəl söylədiyimiz kimi ilk 10 gün çox dəyərli günlərdən biridir. İmam Sadiq əleyhissalam buyurur ki, atam İmam Baqir əleyhissalam mənə buyurdu: "Ey oğlum, Zilhiccə ayının ilk 10 günündə hər gecə məğrib və işa namazının arasında və yaxud bəzi dindarlar yəni şam və xüftə namaz deyirlər. Yəni ki, bu iki namazın arasında 2 rükət namazı, yəni ki, deyir ki, bu 2 rükət namazı tərk etmə. Hər rükətdə Həmd və İxlas surəsi oxunur. Sonra bu ayəni Ərəf surəsinin 140-cı ayəsini oxumağı tövsiyə etmişdir. Ayın ilk 9 gününü oruç tutmaq. Hədislərin birində İmam Musa Kazım əleyhissalam buyurur ki, hər kim Zilhiccə ayının ilk 9 gününü oruç tutsa, Allah onun bütün ömrünün oruç savabını yazar.
Zilhicce ayının 8-ci günü bundan əvvəl söylədiyimiz kimi tərbiyə günü adlanır. İmam Sadiq əleyhissalam buyurmuşdur ki, bu gün oruç tutmaq çox günahların kəffarəsidir. Və Zilhicce ayının 9-cu gecəsi Ərəfə gecəsi. Ərəfə gecəsi də çox mübarək və fəzilətli gecələrdəndir. Bu gecədə tövbə etmək, Allahla razı niyaz etməyin böyük dəyəri vardır. Hədislərin birində Peyğəmbərimiz salam olsun ona və onun əhl-i beytinə buyurmuşdu. Ərəfə gecəsində dualar qəbul olar. Kim bu gecədə ibadətlə məşğul olsa, illərin ibadətinin savabını əldə edər. Bu gecə minacat və tövbə gecəsidir. Ərəfə günü Zilhiccə ayının 9-cu günü. Ərəfə günündə istər həyatda olan, istərsə də dünyasını dəyişən möminlər də dostlar üçün dua etmək xüsusi tövsiyə olunmuşdur. İmam Baqir əleyhissalam nəql edir ki, İmam Zeynal Abidin əleyhissalam Ərəfə günü bir dəstənin insanlara əl açıb kömək istədiklərini gördü. O Həzrət buyurdu: "Vay olsun sizə, bu gündə Allahdan qeyrisindən ehtiyacınızı istəyirsinizmi? Halbuki bu gün də Allahın fəzlinin hətta ananın qarnında olan körpəyə şamil olacağına ümid vardır." Ərəfə günündə bir neçə əməl yerinə yetirilir. Oruç tutmaq, günəş qürub etməmişdən qabaq qüsul etmək, İmam Hüseyn əleyhissalamı ziyarət etmək, İmam Sadiq əleyhissalam, İmam Kazım əleyhissalam və İmam Rıza əleyhissalam buyurublar ki, hər kim Ərəfə günü İmam Hüseyn əleyhissalamın ziyarətinə getsə, Allah onu möhkəm iman və əminliklə geri qaytarar. Digər əməllər əsr namazından sonra və Ərəfə gününün dualarına başlamazdan qabaq açıq səma altında 2 rükət namaz qıl və öz günahlarını etiraf et. İmam Sadiq əleyhissalam buyurub ki, kim bu namazı qılsa, Ərəfatda olan kəslərin savabını qazanar və günahları bağışlanar. İndi namazı qılmaq qaydası barədə danışacağım. Bu namaz vacib deyil. Qılsanız savabı var. Yəni kiminsə vaxtı varsa, belə deyək, yəni ki, bu namazı qıla bilər. Şeyx Kəfəmi bu namazın qaydasını belə qeyd etmişdir ki, zöhr və əsr namazlarını gözəl ruki və səcdə ilə qıldıqdan sonra 2 rükət namaz qıl. Birinci rükətdə həmddən sonra İxlas surəsini, ikinci rükətdə həmddən sonra Kafirun surəsini oxu. Daha sonra 4 rükət namaz qıl. Əlbəttə ki, 2 rükət. Hər rükətdə həmddən sonra 50 dəfə İxlas surəsini oxumaq tövsiyə olunmuşdur. Namazdan sonra edilən dualar barədə daha geniş siz Məfatül Cinan kitabına müraciət edib oradan oxuya bilərsiniz. Siz həmçinin Ərəfa duası olmalıdır. Onu da oxuya bilərsiniz. Elə Məfatül Cinanda var. Ərəfə gününün sonunda bu duanı oxumaq tövsiyə olunubdur. Ya Rabbi innə zunubi la təğurruk və innə məğfirətəkə li la tənqusuk və ə'udhini mə la yənqusuk və xfirli mə la yədurruk. Ərəfə gününün qürub vaxtı əşərat duasını oxumaqda məşhur dualardandır. Belə ki, bu duanı hər səhər və axşam oxumaq müstəhəbdir. Zilhiccə ayının gəldiyi 10-cu gecəsi. Bu gecənin əməlləri aşağıdakılardan ibarətdir. Bu mübarək gecədə əhya saxlamaq nəql olunur ki, Əmir əl-Möminin əleyhissalam bu gecəni əhya saxlayırmış. Bu gecə qüsul etmək, bu gecədə İmam Hüseyn əleyhissalama ziyarət etmək müstəhəbdir. Hədislərin birində
İmam Sadiq əleyhissalam buyurur ki, hər kim bu gecə İmam Hüseyn əleyhissalamı ziyarət etsə, günahları bağışlanar. Bu duanı oxumaq da tövsiyə olunub. Ya daimel fadli alel beriyyə, ya basital yedeyni bil atiyyə, ya sahibel mevahibis seneyyi, salli ala Muhammedin ve alihi hayril veraseciyye. واغفر لنا يا ذا العلا في هذه العشية. Bəli, artıq çatdıq Zilhiccə ayının 10-cu gününə, Qurban Bayramı günü. Qurban Bayramı İslamın mühüm bayramlarından biridir. Bu gün Həzrəti İbrahim əleyhissalam öz Rəbbi qarşısında ixlas və bəndəliyini nümayiş etdirdiyi gündür. Burada İsmail qurbanı deyirlər. Bu İsmail qurbanı barədə mənə elə gəlir ki, bir çox insanların məlumatı çoxdur. Yəni bu günü Allahımız Həzrəti İbrahimə oğlu İsmailin başını kəsməsini əmr etdi və o da Allah qarşısında öz xalis bəndə olmasını göstərmək üçün Allahın əmrini icra etməyə hazırlaşdı. Və oğlu İsmaili qurbancağa aparıb bıçağı onun boğazına qoyduqda ona nida gəldi ki, ey İbrahim, sən Allahın bu imtihanından da başı uca çıxdın, əli saxla, sən öz itaətkarlığına layiqincə sübut etdin. Cənab Cəbrail bir qoç ilə yerə indi və İbrahimə əleyhissalamı bu qoçu qurban kəsdi. Həmin vaxtdan Minada qurban kəsmək ənənəsinin təməli qoyuldu. Burada rəvayətlər hər cür olur. Başqa bir rəvayətdə olur ki, Həzrəti İbrahim əleyhissalam bıçağı oğlu İsmailin boğazına vuranda boğazı kəsmir və bunu daşa vurur, daş parçalanır, daşı kəsir, yəni bıçaq. Yəni ki, rəvayətlər çoxdur. İndi deyəcəyim, bundan əvvəl dediyim rəvayətdə onlardan biridir. Bir sözlə bu gün bayram və sevinç günüdür. Çünki Allahın ixlaslı bəndəsi bu çətin ilahi sınaqdan başı uca çıxdı və uca Allah qarşısında öz bəndəliyini, köləliyini sübuta yetirdi. Bundan əlavə bu gündə Allahın bir qrup ixlaslı bəndələri də Allah evini ziyarət edir, Minada qurban kəsib bu ənənəni yaşadırlar. İndi də gəlin bir yerdə Qurban Bayramı gününün əməlləri barəsinə, yəni ki, Qurban Bayramı günü də hansı əməllər yerinə yetirilir, ona nəzər salaq. Qüsl etmək, mərhum Əllamə Məclisi qeyd edir ki, bu gündə qüsl etmək təkid olunan müstəhəb əməllərdəndir. Hətta bəzi alimlər bunu vacib hesab etmişlər. Qurban bayramı namazı qılmaq, bu namaz eyni ilə fitir bayramı namazı kimi qılınır. Qurban bayramı namazı İmam Zaman əleyhissalamın qeyb dövründə böyük fəqihlərin məşhur fətvalarına görə təkid olunan müstəhəb əməldir. Həm cəmaatla, həm də təklikdə qılına bilər. Onu da qeyd edək ki, bayram namazından qabaq bir sıra duaları oxumaq müstəhəbdir. Mərhum Əllamə Məclisi qeyd edir ki, bu gündə oxunan ən yaxşı dualardan biri də Əs-Səhifətü Səccadiyyənin 43-cü duası, 48-ci duasıdır. Bu gündə və başqa bayram günlərində nüdbə duasını oxumaq da müstəhəbdir. Ondan əlavə bu gündə qurban kəsmək hamı üçün təkid olunan müstəhəb əməldir. Hətta bəzi alimlər bunu imkanlı şəxslərə vacib hesab etmişlər. Bayram namazından sonra qurban ətindən biraz yemək müstəhəbdir. Qurban kəsərkən İmam Sadiq əleyhissalam buyurduğu bu duanı oxumaq da müstəhəbdir ki, bir çoxları oxuyur. وَجَّهْتُ وَجَّهِيَ لِلَّذِي فَطَرَ السَّمَاوَاتِ وَالْأَرْضِ
حنيفا مسلما وما أنا من المشركين إن صلاتي ونسكي ومحياي ومواتي لله رب العالمين لا شريك له وبذلك أمرت وأنا من المسلمين اللهم منك ولك بسم الله والله أكبر Allahümme təqabbel minni. Əgər bir neçə nəfərin niyyətinə müstəhab qurban kəsildə, duanın axırındakı cümləni belə deyin. Allahümme təqabbel minna. Daha minni yox, minna deyilir. Şəxslər bu gündə qurban kəsib, onun böyük hissəsini yoxsullara və ehtiyaclılara pay versinlər, həmçinin qonşulara və tanışlara da pay versinlər. Hədislərin birində İmam Sadiq əleyhissalam buyurur ki, İmam Əli ibn Hüseyn əleyhissalam və İmam Baqir əleyhissalam qurban ətini 3 hissəyə bölərdilər. Bir hissəni qonşulara, bir hissəni ehtiyaclılara və bir hissəsini də öz əhlinə paylayardılar. Yəni öz ailələri üçün, öz evi üçün götürərdilər. Nəhayət Qədirxum bayramı günü. Qədirxum bayramı Zilhiccə ayının 18-ci günüdür. Qədirxum sadəcə tarixi bir hadisə deyil. O İslam tarixinin axarını dəyişən və vilayət və imamət nurunun elan olunduğu müqəddəs bir gündür. Bu günün o qədər dərin mənası, fəzilətləri və xüsusi əməlləri vardır ki, onları bu videoya sığdırmaq biraz uzun olardı. İnşallah növbəti videomuzda Qədirxum barəsində geniş məlumat verərik. Həmən günün əməlləri və s. Həmən videomuzu qaçırmamaq üçün kanala abunə olmağı unutmayın. Növbəti videoda görüşmək ümidi ilə Allah bu ayda etdiyiniz duaları, tutduğunuz orucları qəbul eyləsin. Allah kəsdiyiniz qurbanları qəbul eyləsin. Allah həcc ziyarətində olan ziyarət edənlərin Allah ziyarətini qəbul eyləsin. Allah bu arzuda olan, yəni həcc ziyarətində olma arzusunda olan, orada qurban kəsmək arzusunda olanlara Allah o arzuları yerinə yetirməyə onlara yar və yardımcı olsun. Allah qəbul eləsin. Görüşmək ümidi ilə Allah amanında.